Salam, hər vaxtınız xeyir. Bugün sizlərə fotosintezin qaranlıq fazasında olan Calvin siklini danışacağım. Və bilirik ki, Calvin sikli mürəkkəb bir prosesdir. Bunu biz tam bütün reaksiyalar şəklində deməyimiz bir qədər mümkün deyil. Mən bildiyim qədər olan hissələrini anlatmağa çalışacağım. Calvin sikli necə baş verir? Bitki hüceyrələrində iki membranlı orqanoid olan xloroplast orqanoidlərinə rast gəlirik. Və bu xloroplastların xarici membranları hamar, daxili membranları isə qırışlıdır. Həmin bu qırışların arasındakı boşluqdakı maye stroma adlanır. Fotosintezin qaranlıq fazası məhz həmin stromada baş verir. Bilirik ki, stromada həmişə 5 atomlu karbohidrat olur. Həmin 5 atomlu karbohidrat riboza difosfat adlanır. 5 karbonlu üzvi birləşmədir. Və bu riboza difosfat özünə təbiətdə ən geniş yayılan rubisco fermentinin köməyi ilə atmosferdən udduğu bir molekul karbon qazını birləşdirir və çevrilir 6 karbonlu bir birləşməyə. Bu aralıq birləşmə olduğundan davamsızdır və 2 ədəd fosfoqliserin turşusuna parçalanır. Fosfoqliserin turşularının hər biri bir molekul ATF-dən bir orta fosfat qopardaraq fosfodifosfoqliserin turşusuna çevrilirlər. Demək, 1 mol ribozanın parçalanmasından 2 ədəd difosfoqliserin turşusu yaranır. Və bunlar hər biri ATF-dən bir orta fosfat qopartdığına görə bir prosesin gedişinə 2 ATF sərf olunmuşdur. Daha sonra NADF-dən özlərinə hidrogen birləşdirə bilmələri üçün orta fosfat turşularından birini özlərindən ayırırlar və beləliklə də fosfoqliserin aldehidinə çevrilirlər. Və 1 mol ribozadan 2 ədəd fosfoqliserin aldehidi yaranmış olur. Həmin bu yaranmış aldehidlər stromada gözləyirlər. Demək, ikinci riboza parçalandı, yenə 2 molekul həmin proseslər təkrar olundu. Özünə ATF birləşdirdi, ATF-dən orta fosfat birləşdirdi, sonra orta fosfatı verdi, hidrogen birləşdirdi. Üçüncü dövr, dördüncü dövr və beləliklə 6 dəfə eyni dövr təkrarlanır. Və nəticədə stromada 12 ədəd fosfoqliserin aldehidi toplanmış olur. Həmin bu 12 ədəd fosfoqliserin aldehidi mürəkkəb kimyəvi reaksiyalara məruz qalır. Yəni, toplamda 6 ədəd riboza difosfatdan 12 ədəd fosfoqliserin aldehidi yaranmış oldu. Burada mürəkkəb kimyəvi proseslər getdi və 12 mol fosfoqliserin aldehidi 6 mol riboza monofosfata və 1 molekul glikozaya çevrilir. Necə baş verir? Özlərinə atmosferdən birləşdirdikləri karbonu və onun oksigenini özlərindən ayıraraq 6 ədəd 5 atomlu monofosfat karbohidratına ribozaya çevrilirlər. Lakin reaksiya daxil olan riboza difosfat molekulu idi. Demək ki, bunun hər molekulun digər tərəfindən bir orta fosfat turşusu lazımdır. O zaman yenidən ATF molekulundan hər monofosfat özünə bir orta fosfat birləşdirərək riboza difosfatları əmələ gətirir. Reaksiyaya 6 ədəd riboza difosfat molekulu daxil etmişdik və sonda da 6 ədəd ATF istifadə edərək riboza difosfatları yenidən bərpa etmiş oluruq. Beləliklə, Calvin sikli 6 dəfə dövr etdikdən sonra bir molekul glikoza sintez olunmuş olur. Prosesi qısa olaraq birdə nəzər salsaq, yekun olaraq 6 molekul riboza difosfat özünə 6 molekul karbon birləşdirərək, hətta burada
12 mol ATF ADF'ə çevrilmişdi, 12 mol NADF hidrogen bıraxmışdı və beləliklə 12 mol fosfoqliserin aldehidinə çevrilmişdi. Bu fosfoqliserin aldehidlərindən ikisi birləşərək glukozanı yaratmışdı. Yəni, ikisi birləşərək dedikdə, bunlardan birləşən karbonlar ayrıldıqdan sonra bir molekul glukoza yaranır və 10 molekul belə deyək ki, 3 molekulu fosfoqliserinlər birləşərək 6 molekul riboza difosfatı yaratmış olur. Həmin bu sintez olunan glikozanın karbonu çöldən gəldiyi qəbul edilən karbon qazından gəlmişdi. Oksigeni yenə karbon qazındandı. Hidrogeni isə işıq fazasında NADF-in özünə yapışdırdığı suyun hidrogenindən alınmışdı. Beləliklə, 1 mol glikozanın sintez olunması üçün 6 dəfə dövr etdikdən sonra 12 mol fosfoqliserin aldehidi yaranır. Həmin o aldehidlər özlərindən hərəsi bir karbon qopartmaqla glukozanı sintez edirlər. Hərəsi dedikdə, yəni onlara birləşən atmosferdən gələn karbonu qopardaraq və beləliklə də 1 mol glukoza sintez olunmuş olur. Calvin sikli haqqında bu qədər. Sağ olun.